müharibət cinayətkarlarının qanun qarşısında cəzalandırılması etnik barışığın vacib şərtidir. O hadisənin canlı şahidiyəm. Danışa bilmirəm, həyəcanlanıram. Bilirsiniz, axşamdan onlar bizim kəndimizi elə mühasirəyə aldılar ki, heç kim nəfəs çəkməyə mümkünat yox idi. Bir danışmağa yox idi. Həmən o Xaçaturyan Vaqifin adını ağzım almaq istəmirəm. Ağır vəziyyətlər keçirdik biz onda. Həmən Xaçaturyan onun dərisi soyulmalıdır. O çox ağır terror dəstəsini qruplaşdırıb bizim sakit əhalimizin üzərinə gətirdi. Çox çətindir bizə danışmaq bunu. Bir anda bunu çatdırmaq belə çətindir. Bir kitab yazılacaq qədər çətindir. Onlar 1991-ci ildə düşünürdülər ki, törətdikləri əməllər cəzasız qalır.